aşığı dert mənim deyil. Dert bəzilərinindir. Amma onların dərdini mən sizə danışacağım. Bilirsiniz nədir onların dərdi? Sabahsızlıq. Mən hər dəfə şəhərə çıxanda özümü daş devrində hiss eləyirəm. Çaba! Hayır mən varacaq da! Mənə elə gəlir ki, bəzi insanların təkamül prosesi homo sapiens deyilişib qalıb. Bu tip insanların öz kateqoriyası var. Şillə qapaz yumurunu gülən kateqoriyası. Bu insanların başlarını yarsan, başının içindən bir dənə nazi ip çıxar. İpi kəssən, qulaqları düşər. Bəzi ölkələrdə cavan nəsil inkişaf etdiyi zaman, bizim cavanlar isə... Bəsdirin, inkişaf eləyin. Əgər bu həyatda özündən sonra iz qoymadınsa, onda nəyə yaşayırsan? Natalya, nəyə iz qoymuruq? YouTube'da girib Üzeyir adı yazanda ikinci söz olur Mehdizadə. Günah bizdədir. Mehdizadəni Hacı Beyvdan üstün tutmuşuq. Dostlar, degradasiya uğramayın. Özünüzə yaxın dost tapın. Sağ olun.